Ermənistan Müdafiə Nazirliyi sərhəddəki toqquşmalar zamanı məruz qaldığı itkilərini açıqlamağa başlayıb. Erməni mediasına istinadla xəbər verir ki, Azərbaycan ordusuna qarşı xain hücumu həyata keçirən, məhv edilənlərdən biri müqavilə ilə xidmət keçən 1991-ci il təvəllüdlü Meruşan Arturoviç Arutyunyandı. Nazirlik yaralıların sayının dəqiqləşdirildiyini açıqlayıb, daha 12 nəfərin əsir düşdüyünü bildirib. Vətəndaş müqaviləsinin deputatı Eduard Ağacanyan bildirir ki, Ermənistan 15 itki verib. Azərbaycan-Ermənistan sərhədində yaşananlardan sonra İrəvanda insanlar küçələrə axışıb. Başnazir Nikol Paşinyanın istifasını tələb edən etirazçılar Respublika meydanına toplaşıb. Əraziyə xeyli sayda polis qüvvələri cəlb olunub. Polislərlə etirazçılar arasında qarşıdurma yaranıb. Etirazçılar arasında saxlanılanlar var.